Hər kəsə salam dostlar, bir-birindən maraqlı mobil oyunları sizlərə təqdim etdiyim kanalıma xoş gəldiniz. Bugün biz sizlərlə Need for Speed No Limits oyununun ikinci hissəsini oynayacaq. Bildiyimiz kimi Need for Speed No Limits oyununun missiya modunu sizlərə təqdim edirəm və birinci hissə artıq yayınlandı. İzləməyənlər kanalda izləyə bilərsiniz. Bugün isə biz ikinci hissəyə başlayacağıq. Bildiyimiz kimi Need for Speed No Limits oyununun missiya modu müxtəlif hissələrdən ibarətdir. Captcha 1, Captcha 2, 1-ci, 2-ci, 3-cü, 4-cü və s. hissələrdən ibarətdir və hər hissənin öz bossu var. Belə ki, bossa qədər biz 5-6 müxtəlif tapşırığı yerinə yetirdikdən sonra ən sonunda bossla yarışırıq və bossu da olduqdan sonra o hissəni başa vururuq və beləcə növbəti hissə açılmış olur. İkinci hissədəki bossumuzun adı Chris-dir. Biz Chris-lə yarışmaya qədər müxtəlif tapşırıqları yerinə yetirməliyik. Bu tapşırıqlar isə nədən ibarətdir? Deməli dostlar, vaxtla sürəcəyik, yəni müəyyən vaxt intervalında bizə verilən yolu tamamlamalıyıq. Eyni zamanda yarışlar olacaq. Bu yarışlarda isə 3, 4, 5 və daha çox yarışmacı ilə sürəcəyik. Orada da birinci gəlməliyik. Bu tapşırıqların hamısını yerinə yetirdikdən sonra bossla sürəcəyik. Daha çox danışmaq istəmirəm, çünki video məndən asılı olmayaraq uzun alındı. Ona görə də dostlar keçək videoya. Ancaq onu qeyd edim ki, videoya keçməzdən əvvəl zəhmət olmasa aşağıdan kanalıma abunə olun. Abunələrimin sayı artmalıdır kanalın inkişafı üçün. Eyni zamanda baxdıqdan sonra əgər bəyənsəniz videoya like atarsınız. Təşəkkür edirəm.